Milli Məclisin iclası zamanı deputatın digər həmkarının yerinə səs verməsi, çıxış zamanı münaqişə yaratması və gündəlikdən kənar mövzuda danışması qadağan edilir. Məlumata görə bu yeni hazırlanmış Azərbaycan Respublikası Milli Məclisi deputatının etik davranış qaydaları haqqında qanun layihəsinin 7-ci Milli Məclisin iclaslarında etik davranış qaydaları maddəsində əksini tapıb. Təklif olunan maddəyə əsasən deputat başqa deputatın əvəzinə səs verməməli, onun verdiyi sual və təkliflərin məzmunu müəyyən edilmiş gündəliyə uyğun olmalıdır. Deputat çıxış edərkən başqasına hörmətlə yanaşmalı, mövqeyini hədəf və digər zorakı hərəkətlərlə bildirməməlidir. İclas zamanı çıxış edənin sözünü kəsmək, kənar müdaxilə etmək, çıxışlarda kobud ifadələr işlətmək də qadağan edilir. Qadağalara əməl olunmadığı təqdirdə İntizam Komissiyasının parlament sədrinə müraciəti əsasında həmin deputat barəsində müvafiq qərar qəbul ediləcək. Layihə Milli Məclisin İnsan Hüquqları Komitəsi, Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sabah keçiriləcəyi birgə iclasında müzakirə olunacaq.